Beləliklə, mən həkimimizi dəvət etmək istəyirəm. Beləliklə, Avrasiya Hospitaldan göz xəstəlikləri uzmanı doktor Şahin Novruzlu buyuracaqdır. Buyurun, doktor. Salam. Hoş gəlmişsiniz. Hoş gördük. Necəsiniz? Yaxşı, siz necəsiniz? Təşəkkür edirəm. İnşallah biz yaxşıyıqsa, deməli, məlumatlarımız da boldur, suallarım çoxdur və verəcəyimiz məlumatlar, ümid edirəm, bir çox insanların elə şəfa tapmasında bir başlanğıc olacaqdır, deyək. O zaman mövzumuza başlayaq. Buyurun, zəhmət olmasa, əyləşin. Biz suallarımıza keçək, çünki hədsiz suallarım var. Çünki göz xəstəlikləri və özəlliklə uşaqlarda. Adətən uşaqlar deyib keçirik, doktor. Əslində, bizim ailəmizdə hər bir valideyn olan kəs bunu daha yaxşı başa düşər əslində. Uşaq dediyimiz ailənin işığıdır. Evin, ailənin, ocağın bir işığıdır. Davamçısı, gələcəyi. Davamçısıdır, ümididir, belə deyək də. Gələcəyidir o nəslin. Amma sadəcə ailənin deyil, eyni zamanda cəmiyyətimizin, ölkəmizə verilən bir töhfədir. Eyni zamanda gələcəyin şəxsiyyətlərdir. Demək ki, sağlamlığı çox önəmlidir və göz xəstəliklərindən danışdıq. Uşaqların böyüklərdən fərqli olaraq şikayətini bildirməmək kimi bir özəlliyi var. Xüsusilə də bəzən heç fərqində belə olmurlar. Bu haqda suallar olacaq, amma başlığı gəlin, öncə sizdən öyrənək. Bugün uşaqlarda göz xəstəlikləri dedikdə nələrdən danışacaq, sonra təbii ki, bunları bir-bir detalları incələyək. Buyurun. Demək, ilk növbədə yarımçıq dolmuş uşaqlardan başlayaq, tez deyək, erkən dövrdən uşaqlıq yaşlarının. Hansı xəstəlikləri görürük, hansı uşaqlar daha risk altındadırlar. Biraz çəp gözlükdən danışacaq, sonra uşaqlarda eynək ehtiyacı, nə vaxt eynək ehtiyacı başlayır, nə vaxt yoxlanmalıdırlar, ilk müayinə nə vaxt olmalıdır. Və sonra allergiya və infeksiyon xəstəliklərdən, yəni ailələrin daha çox müraciət elədi və daha çox maraqlandığı uşaq göz xəstəliklərindən danışacaq. Gözəl, yeri gəlmişən yarımçıq dolmuş uşaqlar dedik ən birinci. Bu haqda danışaq, bu çox geniş bir mövhumdur. Uşağın dölün formalaşmasında təbii ki, müəyyən trimestrlər var, periodlar var və inkişaf dövrü var. O zaman gözün, görmənin, gözün belə deyə, orqan olaraq formalaşması və onun görmə qabiliyyətinin yaranması üçün hər halda müəyyən bir perioda ehtiyacı vardır. Demək ki, hansısa yarımçıq dolmuşlarda söhbət daha aktualdır. Hansı dövrdə, hansı yarımçıq dolmuşlardan söhbət gedir? 1500 qramın altında 31 həftənin altında doğulan uşaqlarda bu gözdə problemlər olma ehtimalı yüksəkdir. Yəni, necə olur? Bir gestasiyonal inkişafın 16-cı həftəsində torluq işanın damarlanması başlayır. Bu da uşaq anadan olduqdan sonra 40-cı həftəyə qədər tamamlanır. Amma 31-ci həftədən və 1500 qramdan yüngül çəkildə doğulan uşaqlarda bu damarlanma tamamlanmır. Tamamlanmadığı zaman bəzən bu uşaqların dəstək üçün oksigen ehtiyacı olur, küvəzdə qalırlar və küvəzdə qalma dövründə oksigen verilmə normal sərhədlərdə tutulmursa, bu zaman artıq yeni damarlar əmələ gəlir. Yəni, prematur retinopatiya dediyimiz xəstəliyə çevrilir ki, bu həqiqətən də 5 mərhələsi olan 310-an əhatə edən bir xəstəlikdir və müalicə olunmadığı zaman uşaqlar körlüklə nəticələnir. Yəni, ailələrin və pediatrların bu haqda məlumatı olması vacibdir. Çünki vaxtında müraciət eləmək lazımdır. Çünki əgər vaxtında müraciət eləmədiyim zaman, dediyim kimi, geri dönməz dəyişikliklər olur və bəzən bu xəstələr körlüklə nəticələnir. Bu zaman analara bir mesaj verək məncə. Çünki artıq burada günahkar uşaqlar deyil, günahkar artıq valideynlər sayılır. İkinci, xəstəliklər haqqında danışmazdan öncə mən istəyərdim, məhz bu mövzuda analara bir tövsiyə verək, nələrdən vazgeçmələri lazım, nələr etmələri lazım deyil. Çünki 30 həftə, 31 həftəlik sonlandırılmış hamiləlik əslində bir ciddi rəqəmdir. Çünki bu haradasa, bilmirəm, ananın seçimi ola bilir, yoxsa hansısa xəstəliyin nəticəsində həkimin seçimi ola bilər ki, bu şəkildə olsun. O zaman valideynlər, analar nəyi nəzərə almalıdırlar? Çünki gözün inkişaf qüsurundan söhbətdir, görmənin problemi. Bu hamiləliklər daha çox valideynin və ananın atanın istəyinə bağlı sonlandırılmır. Yəni, müəyyən qadın doğum xəstəliklərinə bağlı olan bir şeydir xəstələri. Ya məcbur qalırlar, uşaqlar ərkən doğulur, ya ərkən özləri spontan doğuş baş verir. Amma analar nələ diqqət eləməlidir? Yəni, bu haqda məlumatlı olmalıdırlar. Təbii ki, uşaqlar anında olanda görmür.
Yəni 2 aya qədər insanları təqib edicilər, təqibi olmur. Yəni bunları dəyərləndirərkən çox maraqlı məlumat oldu. Çünki uşaq doğulanda nədənsə hər kəs toplanır onun ətrafına. Mənəm deyə başlayırlar bir şeylər oyuncaqlar. Yəni fikir vermisinizsə uşaqların göz hərəkətləri ritmik deyil, qeyri. Bəli, yəni bir sağa baxla, sola baxla, amma bir cismi, bir əşyanı ta ki ailələrə soruşuruq, sizin arxanıza baxırmı valideynlərə? Yəni onu etməsi 3 aylıqkən başlayır. Bu normal haldır. Yəni biz necə dəyərləndiririk? Biz işıq refleksinə baxırıq o anda. Yəni beynə sinir işıq pupil refleksi varmı, yoxmu dəyərləndirərkən. Yəni erkən doğulanlarda yəni ailələr görməklə bunu dəyərləndirə bilməzlər. Onu demək istəyirəm. Nə qədər erkən doğulubsa, bəzən inkişaf etməkdə olan dövlətlərdə bu 35 həftənin altı risk qrupudur. Yəni beyin daxili qan axımı olanda və ya bəzi xəstəliklər sepsis olanda uşaqlardan anadolduqdan sonra bu xəstəliklər artıq bir az daha riski artırır. Küvezdə nə qədər çox qalıbsa riski daha çoxdur. Yəni bunları nəzərə alıb həkimə müraciət etmələr məsləhətdir. Vallah çox önəmli bir tövsiyədən söhbət getdi. Məncə bunu haqqda düşünmək lazımdır. Yeri gəlmişkən bir zamanki halıma gülməyim gəldi. Çünki öz mən də atayım, övladım dünyaya gələndə rəngli belə oyuncaqları mütləq göstərməyə çalışırdım ki, elə bildim rəngi seçirsən demə heç onu da görmürmüş və mən boşu-boşuna orada zəhmət çəkmişəm. Qlaukoma və katarakta çox bilinən, dillər əzbəri olan bir xəstəlikdir. Onun əlamətlərindən öncə danışaq, söhbət nədən gedir? Ya bu əsasən yaşlılardan eşidirsiniz bu xəstəlikləri. Katarakt gözümüzün arxasında olan billurun şəffaflığını itirməsi, bulanması kimi başa düşülür. Qlaukomada göz təzyiqi, qara su deyirik xalq arasında. Bu da göz maye dövranının pozulması və gözdə mayenin yığılıb qalması, yəni göz təzyiqinin artması kimi qabaca desək. Ya bu uşaqlarda da olur. Və anadan gəlmə ola bilər. Yəni bunun fərqi nədir böyüklərdən? Uşaqlarda yəni uşaqların gözlərinin görmənin inkişaf etməsi üçün bu optik sistem deyirik. Onun önü açıq olmalıdır. Əgər katarakt varsa bu önü açıq demək deyil. Qlaukoma varsa demək ki o görmə sinirinə təzyiq çoxdur. Və həm gözü böyüyür uşaqların normadan böyük olur bu oftalmus dediyimiz. Həm də görmə sinirinə təzyiqi çox olduğu üçün üstəgəl bu yaşlılarda da korluğa səbəb olur. Üstəgəl gözün inkişaf dövrünə rast gəlinirsə bu uşaqların görmələri itirilir. Yəni o həmişə şəkil çəkdirəndə insanlar deyir ki gözümüz qırmızı düşübdür. Bu əslində yaxşı bir şeydir. Yəni qırmızı rəngli olmağı gözün optik sisteminin açıq olduğunu göstərir. Yəni, bu uşaqlarda leykokoriya dediyimiz bir şey. Yəni xəstənin ana valideyn yəni bunu qıraqdan da müşahidə edə bilər. Uşağa baxdığı zaman bir gözünün rənginin fərqli olması və ya bəbəyinin rənginin fərqli olması və ya ölçünün fərqli olması artıq xəstəlik haqqında düşündürməlidir. Və bu xəstəliklərə də katarakt və mirvari suyuna çox erkən dövrdə müdaxilə eləmək lazımdır ki, görmə yolları açılsın və görmə inkişafını uşaq tamamlaya bilsin. O zaman Şahin doktor, çox maraqlı bir sual yarandı məndə. Məsələn, bir tərəfdən bu anaların, tamaşaçıların tərəfindən mən hər zaman düşünürəm, bu sual hər halda onlarda yaranmış ola bilər. Bir tərəfdən deyirik ki, uşaqlar doğularkən görmürlər, digər tərəfdən deyirik ki, vaxtında müraciət lazımdır. O zaman belə çıxır ki, bəlli bir zaman var ki, hansı zaman uşağın göz müayinəsi olunmalıdır. Hansı zamandan söhbət gedir? Yəni normal, indi bu təbii ki, dediyim xəstəliklər anadan gəlmədi. Bunlar yəni riskli qrupu bilmək lazımdır. Uşağın gözü görünüş söhbətdən normaldırsa və ya vaxtında anadan olubsa, ailədə elə bir genetik göz xəstəliyi yoxdursa, bu uşaqların 6 aylıqkən və ya 1 yaşında müayinə olmaları kifayət edir. Amma bu riskli qrupdursa, dediyim kimi, çünki o katarakta, mirvari suyunə və ya erkən doğum, yarımçı doğmuşlar dedim, onlar risk qrupu olduğu üçün onlar artıq anında olduqdan sonra dərhal müayinədən keçmələri vacibdir. Göz müayinəsini o zaman həkim edəcək. Görmə ilə bağlı görmə necə təyin olunur o zaman? Görmə necə təyin olunur? Dediyim kimi, 3 aya qədər uşaqların bir əşyanın təqibi olunur. 3 aylıqdan sonra əşyaları təqibə başlayır və xüsusi kartlarla müayinələr aparılır. Əvvəllər çünki 4 yaşında rutin bütün uşaqları müayinə cəlb edilir. Çünki uşaq danışa bilirdi, otururdu, oradakı göstərdiyimiz o eşyələri, heyvanları və ya rəqəmləri deyirdi və görmə faizini dəyərləndirirdi. Amma bunu artıq 6 aylıq 1 yaşında edirik xüsusi kartlar vasitəsilə və ya xüsusi cisimləri təqibi ilə bunlar vasitəsilə görməni dəyərləndirə bilirik. Amma faiz olaraq görmə neçə faiz görür? Ailələri maraqlandıran bu dəncə, uşağın neçə faiz görür?
Yəni bunu uşaq danışdıqdan sonra, orada göstərdiyimiz əşyaları dedikdən sonra rahatlıqla deyə bilirik. Çox gözəl. Həqiqətən, demək ki, işi iki yerə bölmüş olduq. Həm valideynlərə aid bilgisim var, həm mütəxəssislərə aid bilgisim var və təbii ki, məsləhətli mütəxəssislər tərəfindən olacaqdır. Bir sual da daha var mı sizin sualınız? Əziz incəsənət, gələcəyin incəsənət xadimləri. Sualınız olsa mütləq xatırladın. Tamaşaçılarımız sizin də sualınız olsa mütləq müraciət edə bilərsiniz. Artıq əlaqə telefonunu görürsünüz. Şahin doktor işdə sizin suallarını cavablandıracaq. Özünüz müraciət edə bilərsiniz. Analar, tələsmədən dinləyin proqramı sona qədər və proqram bitdikdən sonra məncə tələsin və birinci yerdə durun. Mütləq müraciət etməniz lazımdır. Çünki zamanında söhbəti var. Gözdən bəhs edirik, uşaqdan bəhs edirik, gələcəkdə ağırlaşmadan bəhs edirik, uşağın görməsini itirilməsindən bəhs edirik. Övladınızı, mən demək istəmirəm o sözləri təbii ki, mənfi notlara köklənməyim. Bir məqam da var. Ata, mən dərs oxuyuram, amma yoruldum, göz tənbəlliyim kimi səslənir əslində. Göz tənbəlliyinin bir mütəxəssis fikrində gəlin, öyrənək söhbət nədən gedir? Aha. Yəni, göz tənbəlliyi bayaq dediyim şəkildə, o gözün görmə inkişafının tamamlanması. Yəni, göz inkişafını tamamlaya bilmir. Ya bu ən çox, yəni fikirləşin çox yayılmış bir şeydir. Yəni 30 uşaqdan birində var. Hər 30 uşaqdan birində ciddi rəqəm. Ortalama hər 30 uşaqdan birində var və müraciətlər çoxdur. Əslində olsun bunda da müraciətlər gecikir. Yəni tənbəllik nə deməkdir? Yəni gözə şüalar yetəri qədər getməlidir ki, o beynə ötürülsün və o beyin yarım kürəsində görmə mərkəzi formalaşsın, inkişaf etsin. Bu dediyim bayaq saydığımız xəstəliklər, katarakt, glaukoma, ptozis, qapağın sallanması. Yəni optik sistemi pozan, yəni qarşısını alan xəstəliklər nəticəsində olur. Amma bunlar yenə də bir hiss olunur. Bayaq dediyim əlamətlərlə və ya. Amma ən çox rast gəlinəni eynək ehtiyacı olub uşağa eynəyin verilməməsidir. Yəni uşaq heç bir müayinədən keçmir. Valideynlər baxır ki, uşağın hər şey qaydasındadır, normaldır, çəp gözlüyü yoxdur. Görməsinin normal olduğunu zənn edirlər. Amma iki göz arasında nömrə fərqini ölçmədən, yəni müəyyən aparatlardan keçirmədən bilmək olmaz. Yəni bunlar iki göz arasında nömrə fərqi olduğu zaman, biraz da yüksək olduğu zaman bir göz inkişafını davam elətdirir. Beyin o biri gözdən gələn bulanıq görüntünü blokaj eləyir, blok eləyir, saxlayır, yəni onu qarşılaşdırmaq. Çünki iki bulanıq görüntü ilə şəffaf görüntü üst-üstə düşəndə beyin daha canlı olanı seçir. Bu zaman zəif görən göz tənbəl qalır. Amma vaxtında müraciət olunsa, eynək ehtiyacı təmin olunsa uşağın və sağlam, yaxşı görən gözə qapama veririk bəzən, saatları yaşına görə dəyişir. Bundan o gözü 100% görməyə çatdırır. Nəyə görə uşaq vaxtı vacib? Çünki düzdür, bunun üstündə çox bu getdiyimiz konferanslarda da danışılır. Əsas effektiv müalicə 10 yaşına qədərdir. Və nə qədər erkən başlayırıqsa, müalicəmizin effekti bir o qədər yaxşı olur. Yeri gəlmişkən bir sual daxil oldu. Mən o sualı səsləndirmək istəyirəm. Çox maraqlı sualdır. Bir valideyn belə bir məlumat göndərib ki, övladım ali təhsil müəssisəsinə daxil oldu, amma biz ona qədər bilmirdik ki, onun gözünün bir görməsi digəri kimi deyil. Çox pisdə, hətta yox səviyyəsindədir. Yəni, bir gözün tutanıdır, o biri gözü görməmiş. Bir uşaq ömrü boyu bu şəkildə yaşayıb, ömrü boyu dedim, yəni o çağına qədər, yetkinin çağına qədər bu şəkildə gəlib, yaşayıb, universitetə belə hətta daxil olub, belə təhsil alıbdır, belə oxuyub və valideynin xəbəri olmayıbdır. Mənə çəksə maraqlı gəlir, necə ola bilər ki, gözün biri görməsin və onun fərqində olmasınlar? Yəni, insanlar necə fikirləşir? Müayinə olmayan xəstələrdən bəs sən hiss edəmirsən ki, zəif görürsən. Yəni, bu sualı verdiyimizdə, yəni, onlar doğuşdan elə gördükləri üçün hamının elə gördüyünü hiss edirlər. Yəni, bu keyfiyyətli görməyi heç vaxt görmədikləri üçün, müayinədən keçmədikləri zaman bütün insanların o şəkildə gördüyünü zənn edirlər. Yəni, ona görə də o şikayət kimi qəbul eləmirlər və həyatlarına davam edirlər. Amma bir komissiyadan keçdikcə, amma indi biraz işlər daha rahatlaşır. Həm texniki cəhətdən bu aparatlar, ölçüm səviyyəsi və ya məktəblərdə, bağçalarda və ya sahə pediatrları həqiqətən təcrübəlidirlər. Yəni, uşaqları mümkün qədər artıq göz xəstəlikləri göz həkiminə yönləndirməyə çalışırlar. Yəni, bizim əsas məsələ, söhbətimiz ondan getdi ki, vaxtını müayinə etmək lazımdır. Buradan başlasaq əslində, sonra da pis sürprizlərlə qarşı-qarşıya qalmayacaq.
Biz eynəklərdən danışdıq. Eynəklərin təyin olunmadığı zaman baş verən qüsurlardan danışdıq. Demək ki, eynəkləri düzgün eynək təyinindən söhbət gedə bilər. Nə zaman təyin olunur və necə baş verir? Yəni, uşaqlarda eynək təyini biraz böyüklərdən fərqlidir. Yəni, təbii ki, aparatlar bir-birinə yaxın mexanizmdən işləyir, refraktometr dediyimiz. Amma uşaqlarda ölçümləri göz bəbəyini damcılarla böyüdüb almaq lazımdır. Çünki uşaqlar normal göz bəbəyini böyütmədən aldığımız ölçüm yanıldıcı ola bilər. Yəni, gözün bir akomodasiya gücü var, spazm gücü var, yəni fokus gücü var, elə fikirləşin. O aparatın nömrəsini dəyişdirə bilir. Yəni, bunu aradan qaldırmaq üçün uşaqlarda damcı tökürük, göz bəbəyini böyüdürük. Müəyyən sərhədlər daxilində olmalıdır bu ölçümlər. Çünki uşaqların gözü kiçik olur. Kiçik gözlər müsbət nömrə verir, yəni hipermetropiya kimi görsənir. Yəni, müəyyən dərəcələri müəyyən yaş həddində normal sayılır. Amma uşaqlar böyüdüksə, gözləri də böyüyür. Və 6 yaşından, 8 yaşından sonra normal insanın, böyük insanın göz ölçülərinə gəlib çıxır. Yəni, bu zaman aldığımız ölçümlərdə sıfır çıxması təbiidir, amma kiçik yaşlarda müsbət çıxa bilər. Yəni, uşaqlar, əsas o eynək məsələsini bir də qayıtmaq istəyirəm. Valideyn bəzən soruşur, yəni, bu uşaq 6 aylıqdır və ya 1 yaşında da eynək taxması erkən deyilmi? Xeyr. Yəni, ehtiyac varsa zaten. Ən erkən nə vaxt taxmağa başlayırsa, o qədər effekti olur. Müalicə o qədər effekti olur. Yəni, həkim təyini olaraq, həkim təyin edəcək eynək təyini və uşaqlarda göz xəstəliklərindən danışmışkən, mən tamaşaçılarımıza üzünü tutmaq istəyirəm. Ən çox uşaqlarda hansı göz xəstəliyi görmüşsünüz? Daha çox. Bir hansı xəstəlik? Məsələn, mən ən çox, hər halda bizə baxan televiziya arxasında əyləşib bizə baxanlardan çox deyən oldu. Çəp gözlükdən danışdılar. Mən daha çox çəp gözlüyü, varmı elə bir, daha çox başqa xəstəlik görən varmı? Mən çəp gözlüyü daha çox görürüm. Uşaq vaxtı çəp gözlüyü müxtəlif bir də formaları var. Hər iki gözdə var, bir gözdə var. Nə zaman yaranır və çəp gözlüyü hansı yaşda müalicə etmək daha doğrudur və təbii ki, təbabət günü-gündən inkişaf edən bir elm sahəsidir. Düşünürəm ki, buna yanaşma da artıq, modern yanaşma da fərqlidir. Söhbət nədən gedir? Yəni, çəplik nədir? İki gözümüzdə bir cismə baxdığımız zaman paralel baxmalıdır. Yəni, biri bu paralellikdən çıxırsa, içi ola bilər, yuxarı aşağı, yəni horizontal vertikal çəpliklər çölə ola bilər. Paralellikdən çıxırsa, artıq çəp gözlükdən söhbət gedir. Yəni, nə vaxt başlaya bilər? Anadan gəlmə formaları da var. Yəni, ilk 6 ay içində olan formalarını anadan gəlmə deyil. Və bu çəpliyin də erkən müdaxilə məsələsi. Ən vacib sualdır, bu xəstə nə vaxt əməliyyat olsun? Təbii ki, əməliyyat qərarı vermədən çəpliyin, çəp gözlüyün eynəklə düzələn formaları var. Bunu qərarlaşdırmaq lazımdır. Əgər çəp gözlük eynəklə düzəlirsə, buna cərrahi müdaxilə eləmək olmaz. Əgər eynəklə düzəlmirsə, artıq cərrahi müdaxilədən danışmaq lazımdır. 3 yaşında da əmələ gələ bilər, 6 yaşında da əmələ gələ bilər. Hətta müəyyən xəstəliklər fonunda, sinir fəlçləri fonunda, tiroid orbitopatiya dediniz, yəni zob xəstəliyinin gözdə verdiyi şikayətlər fonunda, travma sonrası böyüklərdə də əmələ gələn bir xəstəlikdir. Amma daha çox uşaqlarda görürük. Anadan gəlmə çəp gözlüyü 2 yaşına qədər əməliyyatını eləmək məsləhət görülür. Gecikdirməmək, çünki o paralellik pozulduğu üçün yenə beynə gedən şüaların o dərinliyi, o həssaslığı azalır. Keyfiyyəti azalır. Yəni, tənbəl qalma ehtimalı çəp göz uşaqlarda da yəni, yüksəkdir. Ona görə anadan gəlmə uşaqlarda əgər eynəklə düzəlmirsə, cərrahi məsləhəti 2 yaşına qədər olunmağı məsləhətdir. Yəni, 1 yaş, 2 yaş arası gözün biraz böyüməsində gözləyirlər. Bu dövr uyğundur. Amma ondan sonra əmələ gələnlər də istənilən yaş dövründə ola bilər. Yəni, ta ki, 18 yaşını gözləyək, 15 yaşını gözləyək, belə bir şey yoxdur. Gözəl, 2 yaş, hətta rəqəm olaraq da Şahin doktor göstərdi, 2 yaşda müayinədən bəhs etdi. Mən təkrar altını çizirəm, vurğuluyuram bunu dönə-dönə ki, çünki siz bunları diqqətlə dinləməlisiniz. Burada kiçik bir yanlışlıq sonradan düzəlməz, geri dönülməz problemlərə, proseslərə gətirib çıxarda bilər. Bizim keçin dəfə studiyamızın qonağı həkim pediatr olanda qeyd etdi ki, evin içindəki müəyyən gözə görünməyən hissəciklər allergiyalara səbəb ola bilir uşaqlarda, hətta parfümlər, mövsümü xarakter, günəş işığı və s. və s. Demək ki, biz gözdən danışmışıq, niyə göz allergiyasından danışmayaq? Göz allergiyası və təbii ki, allergiya mı, yoxsa infeksion bir xəstəlik mi? Bunlar haqqında danışıb, bir də bunların diferensiasiyasını, yəni ayrımını edək.
Bunlardan hansını necə fərqləndirmək lazımdır? Təbii ki, yəni göz, yəni gördüyünüz kimi mühit, ətraf mühit, yəni açıq orqandır. Ətraf mühitdə birbaşa təmasdadır. Yəni bütün bədənimizi dəri qoruyur, amma göz bir açıq orqan kimi ətraf mühitlə təmasdadır. Allergenlər, təbii ki, o ev tozlarından tutmuş bitki tozları, heyvan tükləri və ya kosmetik vasitələr. Yəni bunlar birbaşa gözə təmas edə bilir. Yəni təmas elədiyi zamanda allergiya əmələ gətirir. Yəni allergiya uşaqlarda daha çox görülən bir şeydir. Çünki uşaqların bədən həssaslığı daha yüksək olur. Və ilk növbədə şikayətlər də olur, onları deyim qısaca. Qaşıntı olur, qızarma olur, işığa həssasiyyət olur, sulanma olur. Bəzən axıntıdan şikayət edirlər qapaq kənarında. Səhərlər daha çox olan irin şəkildə deyil, biraz ağ sarımsı rəngdə axıntıdan şikayət edirlər. Və hətta daha gözü açılmır bəzən uşağın səhər qalxdığı zaman. Bir də bu allergiya, allergik rinokonjonktivit dediyimiz halda birlikdə olur ki, burun axıntısı ilə də birlikdə ola bilir. Yəni bunlar nəyə görə vacibdir? Çünki gözü, yəni allergiyası olan uşaqlara, daha doğrusu valideynlərə məsləhətim nədir? Mümkün qədər gözü qaçınmaq lazım. Yəni bu ovuşdurma hərəkəti gözü buynuz qışamızı incəldə bilər. Yəni xronik qaşınma, uzun müddət illərlə gözünü qaşıyan uşaqlarda buynuz qışının ektaziyaları, yəni keratokonus dediyimiz xəstəliyə daha çox rast gəlir. Yəni gözünüzü oxalamayın. Yəni bəli, sadəcə bu şəkildə oxalamaq olmaz. Yəni çox dözülməz həddə gəlib çatırsanız, soyuq kompreslərdən fayda görür bu allergiyası olanlar. Amma təbii ki, həkim müayinəsi vacibdir. Hansı növüdür? Bunu çünki bilirsiniz, bahar xəstəliyi var. Mövsümsəl olanı var. İllik olanı var, periodik olanı var. Bunu dəyərləndirdikdən sonra birinci növbədə allergendən uzaq durmaq lazımdır. Amma allergeni təbii ki, tapmaq biraz çətindir. Çünki biz daimi hərəkətdəyik, bəli, işə gedirik, gəlirik, uşaqlar məktəbə gedir, bağçaya gedir. Harda hansı allergenin daha çox olduğu, düzdür, müəyyən dəri testləri vasitəsilə bunu təyin eləmək olur. İkinci növbədə dediyim kimi, dözülməz qaşıntı varsa soyuq kompres qoyulmalıdır. Ən əsası da antialerjik damcıların, yəni həkim məsləhəti ilə antialerjik damcıların tökməyə başlamalıdır. İnfeksion xəstəliklərə gəldiyimizdə eşitmişsiniz bəlkə də konjonktivit, yəni bakteriyal olur, viral olur, hətta boynuz qışa tutulmalarında gövrəklər də işə qarışa bilir. Yəni bu xəstələrin əsas şikayətləri nə zaman başlayır? Mən daha çox yay aylarında biraz bakteriyal konjonktivit daha çox görürəm. Nəyə görə? Bu baseynlərdə uşaqların gedib üzürlər, yəni birbaşa su ilə təmasda olduğu üçün oradan infeksiya qalmış olurlar. Dediyiniz kimi, gözlərini səhər o qədər yapışır ki, aça bilmirlər. Kirlənir, axıntılı olur, göz qapaqları şişir. Yəni burada birinci növbədə əgər evdə başqa bir uşaq varsa, özəlliklə də virus konjonktivitindən, yəni göz qripi olduğu uşaqlarda uşağı uzaqlaşdırmaq lazım. Yəni kontaktı kəsməlidir. Çünki keçicidir. Yəni uşaq ardınca ortalama 2 həftəyə qədər bu xəstəliyi özündə daşıyıcı kimi gedir. Yəni başqalarına keçirdə bilir. Çünki bağçaya gedirsə, məktəbə gedirsə uzaqlaşdırmaq lazımdır. Bunları da müalicə olunmalılar. Bəzən xəstələr özləri antibiotik müalicəsini başlayırlar. Bilirdim, məndə olurdu, elə əvvəllər başladım, amma bu dəfə olanda görmə bulanıq oldu. Belə bir şikayətdən gəlirlər. Çünki buynuz qışağın tutulumu da ola bilir. Yəni ona görə belə şikayət, yəni cüzi bir şikayət olduğu təqdirdə belə həkimə müraciətləri məsləhət. Bir sual da yarandı. Məsələn, anaları düşündürə bilər bu, valideynlər düşündürə bilər. Deyək ki, konjonktivit oldu uşaq, daha çox rast gəlinən bir infeksion xəstəlikdir. Uşaq o zaman, məsələn, indi biz qış mövsümünü yaşayırıq, bayırda hava soyuqdur. O zaman evdən bayıra çıxmasın mı? Yəni, o hərarətin ora bir adiyyəti var mı? Yoxsa ev şəraitində mi olması tövsiyə edirsiniz? Yox, şəraitin yox, yəni soğuğa çıxması biraz simptomlarını şiddətləndirə bilər. Yəni məhdudiyyət nəyə qoyuruq? Yəni kontakt nə mənədə? Çünki keçicidir bu. Yəni hava damcıyla və ya uşaqlar bir yerdə oynayarkən əllərini gözünə sürtürlər, oradan oyuncaqlara və ya müəyyən əşyalara, digər uşaqların da o əşyalardan istifadə eləməsi sonucu, yəni ona görə daha çox ev şəraitini məsləhət görürük. Yəni xəstəlik soğuğa çıxacaq, şiddətlənəcək deyə bir şey yoxdur. Amma virus konjonktivitisə, təbii ki, bunun bir arxa planında həmişə qrip xəstəliyi var. Bax, bu sualı çoxsaylı valideynlər yönləndirdilər bizə. Mövzumuz kifayət qədər geniş, kifayət qədər maraqlıdır və mən sizə təşəkkür edirəm gəldiyiniz üçün, Şahin doktor. Təəssüflər olsun ki, məhdud zaman çərçivəsindəyik və ümid edirəm bir sonrakı verilişlərdə biz
bu və bənzəri problemləri daha da aydınlıq gətirəcəyik və paylaşacağıq bizim tamaşaçılarımızla. Təşəkkür edirəm. Sağ olun, mən təşəkkür edirəm. Sağ olun. Biz isə proqramımızın ikinci qonağını dəvət edəcəyik. Orqanizmdə ən güclü əzələ çeynəmə əzələsidir. Bir addım atmaq üçün 200 əzələni hərəkətə gətirmək lazımdır. Burnumuz 50 minən artıq qoxunu yadında saxlaya bilir. İnsan sümüyünün 31%-i sudan ibarətdir. Bu qədər mükəmməl yaradılmış orqanizmimizi daha yaxından tanımaq və qorumaq üçün sağlam olaq sizinlədir. Həftə içi 5 gün, 14:30-da sağlam olaq Azərbaycan televiziyasında.